Deməli, biz bugün İbrahim bəylə gözəl söhbətlər eləyəcəyik, gözəl mahnılar eşidəcəksiniz və bir də İbrahim, sənin bəxtinə xaçapuri düşüb. Xaçapuri də sənin əlindədir. Ümumiyyətlə mətbəxdə olmusan. Xaçapuri deyəndə nə yadıma çıxdı? Mən bizim xalq artistimiz Niyaməddin Musayev, mənim böyüyüm, ailəli dostum, mənim fəxrim. Yəni mən bura gələndə mənə xeyir dua verib. Özdəki, mən o kişinin fanatı olmuşam o insanın. Ay Allah, doğru da hamı onu sevir. Və onun fikir versiz mahnılarım, da ki, mən bir mahnım var. Layla de, ana mənə layla de. Niyamədim, hamı elə bilir ki, niyamədim mənim mahnısı. Yəni, o qədər o janrı yazanda da onu sevdiyimdən şahlıqda. Niyamədim mənim elə sənətkarlardandır ki, bizim ulu öndərimiz ona qiymət verib. Yəni, ondan o yanası da yoxdur da, mən belə düşünürəm. Niyamədim mənimdən 10 il, 12 bundan qabaq biz Gürcüstanda çəkilişdə idik, konsertdə idik. Mən də indi adam gələnə deyir, xaçapuri yexin gəliyir. Xaçapuri yiyəndə adı belə yaxşı çıxır. Mənə baxdı, dedə, borçalı, elə bu pendir çörəkdir. Mənə deyir, mənə tərbiliyirsiniz, öldüm. Pendir çörək, əslində düz deyir, deyilə. Dedim, niyamədim məlim, eləm, xaçapuri də pendir çörək deməkdir, gürcü dində tərcüməsi. Gürcü dində tərcüməsi elədir. Bəli, xaçapuri. Xaça pendirdir, puri çörəkdir. Yəni, xaça puri, pendir çörək. Kişi elə bil, doğrudan da düz deyib də. Pendir çörəkdir, sadəcə çörək biraz xırtıldayan çörəkdir, Niyamətdin. Xırt-xırt-xırt eləyir.